1969-cu il iyulun 14-də ulu öndər Heydər Əliyev Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilib. Bu, Azərbaycanın yeni tarixində güclü lider və rəhbər kimi yer tutacaq, Azərbaycanın inkişafı naminə saysız xidmətlər göstərəcək şəxsiyyətin hakimiyyətə və böyük siyasətə gəlişi idi. 1969-cu ildə keçirilən Avqust plenumu isə Azərbaycanın həyatında mühüm və şərəfli bir mərhələnin başlanğıcı olub. 1969-1982-ci illər respublikamızda quruculuq sənaməsinin parlaq dövrü kimi tarixə düşüb. Ümummilli lider hakimiyyətə gəlməyə qədər ən geridə qalan respublikalardan biri sayılan Azərbaycan qısa müddətdə iqtisadi artım tempinə görə orta ittifaq səviyyəsinə ötüb. 1969-1982-ci illərdə milli gəlir 2.6, sənaye məhsulu 2.7, kənd təsərrüfatı 2.3 dəfə artıb, 249 yeni iri sənaye müəssəssəsi yaradılıb. Ölkənin sənaye potensialı əvvəlki 50 ildəkindən 2 dəfə üstəliyib. Həmin dövrdə 813 min yeni iş yeri açılıb. Respublikanın elmi-texniki potensialı dəfələrlə artırılıb. 265 elmlər doktoru, 3141 elmlər namizədi hazırlanıb. Ötən əsrin 80-ci illərinin əvvəllərində ən nüfuzlu ali məktəblərə respublikamızdan göndərilən gənclərin sayı ildə 1000-1400 nəfər təşkil edib. Hər il 800 Min Azərbaycanlı Gənc isə İttifaqın sayılıb seçilən hərbi məktəblərində ordu quruculuğunun sirrlərinə yiyələnib. Heydər Əliyevin həyata keçirdiyi kompleks fəaliyyət nəticəsində Azərbaycan keçmiş İttifaqda özünü idarə etmək iqtidarında olan iri respublikaların birnə çevrilib. Bir sözlə Heydər Əliyev istə 1969-1982-ci illərdə Sovet Azərbaycanına rəhbərlik etdiyi dövrdə, 1983-1987-ci illərdə SSR rəhbərliyində çalışdığı zaman, istərsə də Azərbaycanın rəhbərlikdən kənarda olduğu 1988, 1993-cü illərdə və 1993-cü ildə yenidən ölkə rəhbərliyinə qayıdandan sonra hər zaman öz xalqı ilə bir olub. Bütün siyasi qərarlarında xalq arxalanıb. 1993-2003-cü illərdə ikinci dəfə Azərbaycanı rəhbərlik etdiyi dövrdə Ulu Öndər tarixi şəxsiyyət olduğunu bir daha sübuta yetirib.